Ermənistan hakimiyyəti Rusiyanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı müşahidəçilərinin sərhəddə yerləşdirilməsi ilə bağlı təklifinə cavab vermir. Telegraf.com xəbər verir ki, bunu Ermənistan parlamentinin deputatı Tigran Abramyan deyib. Rusiyanın Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının müşahidəçiləri və ya sülh məramlılarının sərhəddə yerləşdirilməsi təklifi və yeni hərbi texniki əməkdaşlıq paketi diqqət çəkən situasiya yaradıb. Tərəflərdən heç biri kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının hərbi texniki dəstək proqramının necə olduğu barədə heç nə demir. İkincisi, anlamaq lazımdır ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı müşahidəçilərinin və ya sülh məramlılarının yerləşdirilməsi ilə bağlı Ermənistan hakimiyyətinə hansı təklif verilib, onların mandatı, funksiyaları və mümkün yerləşdirmələri barədə təfərrüatlar varmı? Bunu başa düşmək son dərəcə vacibdir, çünki bu özü ilə çoxlu suallar gətirəcək, deputat bildirib. Abramyan əlavə edib ki, Rusiyanın bütün səylərinə baxmayaraq bu məsələ Ermənistan hakimiyyəti üçün müzakirə mövzusu deyil. Son günlər Rusiyadan aktiv açıqlamalar verildi, amma Ermənistan hökuməti qəribə şəkildə susur. Ermənistan hökuməti nəyi gözləyir, Rusiya niyə tələsir? Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.